Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Xankəndi ilə bağlı ermənilərin inkar edə bilməyəcəyi daha bir fakt üzə çıxıb. Ox24.com xəbər verir ki, bu barədə Cispress məlumat yayıb. 1919-cu ilə aid olan poçt zərfinin üzərinə yapışdırılmış markada marka Xankəndi yazılıb. Bildirək ki, Xankəndi adı 1923-cü ildə SSR tərəfindən dəyişdirilərək Stepanakert adlandırılıb. SSR dağıldıqdan sonra 1991-ci ildə Azərbaycan müstəqilliyi qazanan zaman şəhərin tarixi adı bərpa edilib. Son sutka ərzində Rusiya sülməramları Qarabağda nəzarətlərində olan ərazidə 21 hektar sahəni, 4 kilometr yolu və 32 evin həyətini minalardan təmizləyib. Ox24.com xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Ümumilikdə 23 noyabrdan bəri minalardan 551 hektar sahə, 205,3 kilometr yol, 783 həyət, 25 sosial obyekt təmizlənib. 23.723 partlayıcı maddə götürülüb. Şuşada qələbə əldə olunandan sonra prezident Rusiya faktorunu nəzər aldı. İstəsəydi bir gündə Xankəndiyə də, Laçına da, Kəlbəcərə də daxil olardı. Amma bunu etmədi. Görün, prezidentimiz necə ağıllı insandır. Əgər o, ərazilərə daxil olsaydı, Rusiya kənarda qalacaqdı. Yeni Sabahas xəbər verir ki, bunu Yeni Azərbaycan Partiyasının sədr müavini Əli Həsənov deyib. Əli Həsənov bildirib ki, bu düzgün addım idi. Prezident Rusiyanın Putinin hörmətini artırdı. Sağ olsun, Vladimir Putin də borcu qalmadı. Putin dəfələrlə bəyan etdi ki, Azərbaycan öz torpağında müharibə aparır. İxtiyarımız yoxdur ki, Paşinyanın müraciəti ilə kömək edək. Bu elə belə məsələ deyildi. Bu proseslərin hamısı analiz olunacaq. Müharibə dövründə Cənab İlham Əliyevin sərkərdəlik qabiliyyəti ortaya çıxdı. 30-dan çox beynəlxalq mətbuat orqanına müsahibələr verdi. Beynəlxalq dildə. Amma ondan çox xalqa müraciəti oldu. Xalqın dilində. Leksikondan olan sözləri elə ifadə etdi ki, bu sözlər artıq tarixə çevrilib. Rusiyanın mərkəzi Afrika Respublikasında artan təhlükəsizlik problemlərinin həll edilməsinə dəstək olmaq və bölgədə təhlükəsizliyi təmin etmək məqsədi ilə yeni hərbi əməliyyata başlayacağı bildirilir. AXA Respublikası sinadla xəbər verir ki, bu məqsədlə Rusiya Mərkəzi Afrika Respublikasının rəsmiləri ilə danışıqlar aparır. Bildirilib ki, Rusiyalı rəsmilər ölkənin hərbi təyyarələrinin üsyançıların əleyhinə hava dəstəyi təmin etməsinə icazə vermək üçün danışıqlara başlayıb. Qeyd edək ki, bundan əvvəl də təxminən 80% silahlı qrupların nəzarətində olan ölkədə dəyişiklik üçün vətənpərvərlər koalisiyasının ətrafına toplanan üsyançı qruplar paytaxt Bangini ələ keçirmək məqsədi ilə hücuma başlamışdı. O zaman da Rusiya Mərkəzi Afrika Respublikasına yardım etmişdi. Fevral saat 00:00-dan etibarən ölkə ərazisində ictimai iaşa obyektləri, eləcə də restoran, kafe və çay evləri və bu kimi digər məkanlarda müştərilərə saat 06:00-dan 00:00-ədək yerində xidmətlər bərpa olunur. Baku Veys xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargahın karantin rejiminin yumşaldılması ilə bağlı qərarında bildirilir. Qeyd olunub ki, fəaliyyətinə icazə verilən iş və xidmət sahələrində pandemiya dövrü ilə əlaqədar Nazirlər Kabinetinin müvafiq qərarları ilə müəyyən edilmiş məhdudiyyət və tələblərə ciddi riayət olunmalıdır. Qida Təhlükəsizliyi Agentliyinin mətbuat katibi Aysel Fərziyeva ayrı 24-də bildirib ki, restoran, kafe və çay evləri müəyyən qaydalar əsasında fəaliyyət göstərəcək. Elektromaqnit şuanın qaynaqlandığı digər elektroavadanlıqlar kimi Wi-Fi-yi da yataq otağından kənarda tutmaq və ya gecə söndürmək lazımdır. Son xəbər az xəbər verir ki, bunu Sinergiya Universiteti nəzdindəki İnformasiya Texnologiyaları İnstitutunun direktoru Stanislav Kosarev deyib. O bildirib ki, Wi-Fi aparatları oturduğumuz otaqlardan və yataq otaqlarından aralıda quraşdırılmalıdır. Bununla belə hazırda araşdırmalar Wi-Fi-ların insan sağlamlığına vurduğu ziyanı təsdiqləməyib. Eyni zamanda elektromaqnit şuası internet paylaşılır. Routerdən də qaynaqlanır. Ancaq bu şay istifadə etdiyimiz istənilən elektrik avadanlıqdan qaynaqlanır. Axı biz elektrik çaydanından gələn dalğadan narahat deyilik.
Qaradəniz sahillərində batmış Rusiya gəmisinin azı 2 üzvü həlak olub. Open As Anadolu'ya Sinaydan xəbər verir ki, bu barədə Türkiyənin Bartın vilayətinin qubernatoru Sinan Günər bildirib. Batan gəminin göyərtəsində 13 nəfər olub. Onların hamısı Rusiya vətəndaşlarıdır. Hazırki ana qədər 5 nəfər xilas edilib, 2 nəfərin miydi aşkarlanıb. O deyib, qubernatorun sözlərinə görə hazırda daha 6 nəfərin xilas olunması əməliyyatı davam etdirilir. Beynəlxalq Türk Mədəniyyəti Təşkilatının, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının, Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun nümayəndə heyəti işğaldan azad olunan Ağdam rayonundan sonra Füzuli rayonuna səfər edib. Yeni Sabah az xəbər verir ki, əvvəlcə Şuşa yolunun tikinti işləri ilə tanış olan nümayəndə heyəti daha sonra Füzuli şəhərinə gedərək ermənilərin 28 il talan edib viran qoyduğu şəhərin qalıqları ilə tanış olublar. Vaxtı ilə şəhər mərkəzində yerləşən məscidin dağıntılarına baxıblar. Sülhməramların statusu vacib məsələdir. Bu boşluqdan istifadə edən Moskva öz başınalıqlar edir. Əminliklə deyə bilərəm ki, Türkiyə Rusiyanı Azərbaycanı neytrallaşdırmağın yolunu bilir və bunun üzərində işləyir. Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu Qarabağdakı Rusiya sülhməramların statusuna dair anlaşmanın imzalanmalı olduğunu bildirib. Nazir deyib ki, sülhməramlı qüvvələrin statusuna dair anlaşma imzalanması üçün Rusiyanı təşviq edirlər. O bildirib ki, əsas məsələ rusların Laçın dəhlizindən hərəkətə icazə vermək roludur. Buna görə Azərbaycanın icazə alınmalıdır. Qarabağ Azərbaycan torpağıdır. Azərbaycanın icazəsiz hərəkət edilməməlidir. Siz sülhməramlı olaraq varsınız. Kimlərin bölgəyə gedib gələcəyi məsələsində qərar verməyin məsuliyyəti sizdə deyil. Ötən gün Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan da gələcəkdə Qarabağda sülhməramların varlığı və iştirakı olmadan proseslərə hazırlaşmağa gərəkli olduğunu bəyan etmişdi. Politoloq Azər Qasımov Şərqaza bildirib ki, Türkiyə Rusiyanın sülhməramlı adı altında hansı siyasətə həyata keçirdiyini, gizli planlarının olduğunu yaxşı anlayır. Ekspertin sözlərinə görə Rusiya həqiqətən də sülhməramlı missiyası adı altında Qarabağda Azərbaycanın suverenliyini şübhə altına alan fəaliyyətlərlə məşğuldur. Sülhməramların statusu vacib məsələdir. Bu boşluqdan istifadə edən Moskva özbaşınalıqlar edir. Bu məsələnin Türkiyə tərəfindən gündəmə gətirilməsi bizim üçün çox vacibdir. Zamanla elə bir siyasi vəziyyət yaranacaq ki, Rusiya Türkiyənin regiondan çıxması üçün özü də buradan çıxmağa razı olacaq. Türkiyə bunun üçün nə lazımdırsa edəcək. Erdoğanın Putinə sülhməramların lazım olmayacağı dövrün gələcəyini eşitdirməsi buna sübutdur. Türkiyə prosesləri Rusiya ilə bərabər səviyyədə masaya çıxarır. Ankara heç vaxt Rusiya böyük dövlətdir, onunla hesablaşmaq lazımdır kontekstindən çıxış etmir. Doğru hesab etdiyi yoldan geri çəkilmir. Təbii ki, bu kör-köranə istəyinə nail olmaq heç kimlə hesablaşmamaq anlamına gəlmir. Siyasətdə harada durmağı bilən tərəf qazanır. Türkiyənin dərin dövlət ağlı strateji planlama və oyun qurmaq qabiliyyətinə arxayın olmalıyıq. Əminliklə deyə bilərəm ki, Türkiyə Rusiyanı Azərbaycanı neytrallaşdırmağa yolunu bilir və bunun üzərində işləyir. Yetər ki, biz Rus xofundan azad olaq. Türkiyə regiona yerləşdikcə bizim maraqlarımızı daha uğurla qoruyacaq. Bundan xəbərimiz olmaya bilər. Əsas odur ki, bizim Türkiyəyə inamımız tam olsun. Qarabağda müxtəlif istiqamətdə işğalçı Ermənistan ordusunun hərbiçilərinin qalıqlarının axtarışları davam edir. Ox24.com xəbər verir ki, aparılan axtarışlar zamanı itkin düşmüş, daha 3 erməni hərbiçinin miydi tapılıb. Məlumata görə erməni hərbiçilərin qalıqları Hadrut, Füzuli və Cəbrayılda aşkarlanıb. Ermənistanın itkin hərbiçilərinin axtarışları Şuşada da davam etdirilir. Lakin şəhərdə hər hansı meyit tapılmayıb. Qeyd edilir ki, sabah Qubadlıda, Hadrutda, Füzulidə və Cəbrayılda itkin erməni hərbiçilərinin axtarışları davam etdirilir. Axtarışlara iki qrup ayrılacaq. Onlardan biri həlak olanların meyitlərini, digəri isə gizlənən erməniləri axtaracaq. Məlumata görə bununla da Qarabağda indiyə dək tapılan erməni hərbiçilərin meyitlərinin sayı 1235 nəfərə çatıb. ABŞ-ın hazırki prezidenti Donald Trump prezidentliyi tarixində onu təhdid edə biləcək sənədlərin saxlanılması qaydalarına qarşı ehtiyatsız davranıb. Ox24.com bildirir ki, bu barədə Associated Press xəbər verir. Bildirilir ki, Trump'ın sənədləri cırmaq və sonra atmaq fərdişi var. Bu səbəbdən də Ağ Evin sənədlərlə işləyən əməkdaşları onları saatlarla bir-birinə yapışdırmaq məcburiyyətində qalırlar. Agentliyin bildirdiyinə görə Ağ Evdəki qeydlərin düzgün qorunmaması ilə bağlı narahatlıq var. Ağ Evin arxiv analitiki Solomon
Mularty agentliğe bildirib ki, Trump'a deyildi ki, bunu etməsin, amma dayandırmaq mümkün olmadı. Agentlik Trump'ın 2017-ci ildə Hamburg'da Rusya Prezidenti Vladimir Putin'lə görüşündə iştirak edən bir tərcüməçinin qeydlərini ələ keçirdiyini bildirib. Bundan başqa bildirilir ki, Trump'ın əməkdaşları yazışmalar zamanı şəxsi e-poçtan və mesajlaşma tətbiqlərindən istifadə edirlər. Medianın yazdığına görə Ağ Evin keçmiş müşaviri Don McGahn 2017-ci ilin fevralında Trump'ın əməkdaşlarına bu cür şübhəli tətbiq etmələrdən imtina etmələrini bildirib. Bununla belə bildirilir ki, Trump'ın sənədlərin saxlanılmasını tələb edən qaydalara əməl etməməsi heç bir qanuni məsuliyyət daşımır.